Azərbaycan idmanı ildən ilə sürətlə inkişaf edir. Ölkəmiz dünyada güclü idman ölkəsi kimi tanınır. Son illərdə müasir idman infrastrukturları yaradılıb. İdmançılarımız beynəlxalq arenalarda 3 rəngli bayrağımızı qaldırırlar. Əlbəttə ki, bütün bunların təməlində elə idmançılarımızın öz əzmkarlığı dayanır. Və bugün də onların günüdür. 5 Mart Bədən Tərbiyəsi və İdman Günü. Azərbaycanda bədən tərbiyəsi və idman gününün martın 5-də qeyd olunması təsadüfi deyil. 1995-ci il martın 5-də ümummilli lider Heydər Əliyev Bakı İdman Sarayında dünya və Avropa çempionatlarının qalibləri və mükafatçıları ilə görüşüb. İdmana qayğını öz üzərimə götürürəm və siz bu qayğını daim hiss edəcəksiniz. Ulu Öndərin həmin tədbirdə səsləndirdiyi bu tarixi sözlər Azərbaycanda bədən tərbiyəsi və idmanın inkişafında yeni strateji istiqaməti müəyyənləşdirib. İdman fondunun təsis olunmasına zəmin yaradıb. Daha sonra 2006-cı ildə Prezident İlham Əliyevin fərmanı ilə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi yenidən təşkil edilib və sahənin institusional inkişafı daha da gücləndirilib. Müstəqillik dövründə isə idmanın inkişafı dövlət siyasətinin prioritet istiqamətlərindən birinə çevrildi. Bədən tərbiyəsi və idman haqqında qanun Ulu Öndər Heydər Əliyev tərəfindən 28 dekabr 1998-ci ildə imzalanaraq qüvvəyə mindi və bu sahədə yeni mərhələnin əsasını qoydu. Bugün Azərbaycan idmanı beynəlxalq arenada böyük uğurlara imza atır. Müasir idman infrastrukturu qurulur. Olimpiya kompleksləri fəaliyyət göstərir. İdmançılarımız bayrağımızı dünya zirvələrində dalğalandırırlar. Hər il 5 Mart Bədən Tərbiyəsi və İdman Günü ölkəmizin hər yerində təntənə ilə qeyd olunur. Bu ənənə bugün həm idmançılara verilən dəyərin, həm də sağlam və güclü gələcəyə olan inamın ifadəsidir. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin idman səfirləri qonaqlarımızdır studiyada. Dünya və Avropa çempionu, İslam oyunlarının qalibi 3 qat olimpiyaçı Fəridə Əzizova, Avropa çempionu, Judo Federasiyasının eksperti, dünya mükafatçısı, İslam oyunlarının qalibi və daha bir çox nailiyyətləri olan judoçumuz Orxan Səfərov, Milli idman növləri üzrə 4 qat Avropa çempionu, 2 qat dünya kubokunun sahibi, dünya çempionatının 6 qat mükafatçısı, 4-cü İslam Həmrəyliyi oyunlarının gümüş və bürünc mükafatçısı, əməkdar məşqçi Xəyyam Orucov qonaqlarımızdır. Dostlar, xoş gəlmisiniz hər biriniz. İlk növbədə sizi Bədən Tərbiyəsi və İdman Günü münasibətilə ürəkdən təbrik edirik. Təəssüf ki, bütün nailiyyətlərinizi deyə bilmədim, çünki söhbətimizə vaxtımız qalmazdı. Ona görə məni üzrlü sayın. Gəlin ondan başlayaq ki, sizcə Azərbaycan idmanının son illərdə böyük inkişafının, sürətli inkişafının əsas səbəbi nədir? Necə fikirləşirsiniz? Salamlayıram hər birinizi. 5 Mart Bədən Tərbiyəsi və İdman Günü münasibəti ilə bütün idman dünyasını təbrik edirəm Azərbaycanda. Və sürətlə inkişafın səbəbi əsas meyarlarından biri də odur ki, artıq bizim federasiyalar və nazirliyin tapşırığından sonra bütün federasiyalarda artıq sistemli şəkildə məşq planlanması, idmançılara belə deyim, təhsil yönümlü daha çox təhsil vermələri bu vəziyyətə gətirib çıxarır ki, artıq biz inkişafı daha da sürətləndiririk. Sadəcə bizim belə deyim də uğurlarımız artıq hansısa bəxt deyilən bir amilə bağlanmır. Dövlət siyasəti olduğunu düşünürsünüz? Bəli. Xəyyam bəy, siz necə fikirləşirsiniz? Mən də təşəkkür edirəm dəvətinizə görə və təbriklərə qoşuluram və bildirmək istəyirəm ki, bildiyiniz kimi dövlətimiz tərəfindən də idmana güclü diqqət yetirilir və bütün regionlarda nə qədər idman klubları və idman kompleksləri, olimpiya kompleksləri açılıbdır və bunlar da əlbəttə öz növbəsində təsirini göstərir ki, idman daha populyarlaşır və inkişafın sürətinə təsir edir. Fərdə xanım, siz? Mən də sizi və ekran qarşısında əyləşən hər kəsi salamlayıram və 5 Mart Bədən Tərbiyəsi Günü münasibəti ilə təbrik edirəm. Mən həm Orxanın, həm Xəyyamın sözlərinə qatılıram və eyni zamanda demək istəyirəm ki, bugünkü gün həm idman strukturasında, həm elm və
Təhsil Nazirliyi tərəfindən idmana çox böyük bir təşəbbüslər göstərilir və bunların sayəsində də bugünkü gün idman getdikcə qalxır və təbii ki, dövlət başçımızın siyasəti, dövlətin siyasəti nəticəsində biz bugünkü gün idman ölkəsi olaraq tanınırıq və federasiyalarda idmançıların özləri də və biz həm məşqçilər olaraq, həm Xəyyamla mən akademiyada, İdman Akademiyasında müəllim kimi də fəaliyyət göstəririk. Hər tərəfli olaraq biz idmanı təbliğ edirik ki, bizim gənclərimiz hər zaman idmanla məşğul olsunlar. Bu professional olmasa da olar, amma sağlam bədəndə sağlam ruh olar. Ona görə də hər zaman idmanla məşğul olmaq lazım. Xəyyam bəy çıxışlarının birində deyib ki, səfir kimi çalışmalıyıq ki, idman ölkəmizdə daha da populyarlıq qazansın. Sizcə gənclərin idmana marağını başqa necə artırmaq olar? İdmanı daha kütləviləşdirmək necə olar? Və səfir kimi sizin üzərinizə hansı məsuliyyət düşür? Mən öz növbəmdə deyə bilərəm ki, bizim artıq bir səfir kimi seçilməyimiz artıq idmanda bir diqqət mərkəzində olmaq gətirib çıxarır. Bu isə gənclərə nə qədər olmasa diqqətini çəkir və məsələn fikirləşir ki, bu idman səfiridir, idmanda hansısa nailiyyətləri var və biz həmin bu vəziyyətdən istifadə eləyib, yəni gənclərlə görüşlər keçirilir, yaxud da hansısa məsləhətlərimizi verə bilirik, yaxud sosial şəbəkələrdə paylaşımlarımız izlənilir. Yəni düşünürəm ki, az da olsa öz təsirini göstərir bu idmanın daha da populyar olmağına. Mütəmadi görüşlər və Nazirlik tərəfindən təşkil olunan təşəbbüslər. Həmçinin kanalların dəvəti, sizin dəvətiniz hamısı rol oynayır. Orxan bəy, siz mütəmadi olaraq regionlarda, həmçinin digər yoldaşlarınız da mütəmadi olaraq regionlarda baş tutan təşəbbüslərdə iştirak edirsiniz. Və adətən belə bir populyar fikir var idmanla bağlı ki, regiondakı gənclər paytaxtdakı gənclərdən bir qədər fərqlənir idman sektorunda və onların fəaliyyəti bir qədər zəif dəyərləndirilir. Bu barədə nə fikirləşirsiniz? Biz Judo Federasiyası olaraq artıq bir ildən çoxdur ki, biz başlamışıq regionlarda master klasslar vermək, oradakı məşqçilərin inkişaf proqramını təşkil edirik və onlara biz məşqlər, dərslər və yaxud praktiki dərslər, nəzəri dərslər keçirik ki, onlar da inkişaf eləsinlər və mən belə deyərdim ki, əslində orada daha potensial çoxdur rayonda. Çünki regionlarımızda olan uşaqlar daha telefondan, sosial şəbəkələrdən biraz uzaq uşaqlar olur. Bizim gəncliyim, bizim yeniyetmə vaxtlarımızda olduğumuz kimi. Onlarda bu sahəsində, misal üçün biz idmanda məşqçiyə biz belə deyim də hər zaman vacib faktor kimi baxırıq ki, məşqçiyə baxıb, uşaqlar idmana baxır və hər zaman yəqin ki, mən dostlarım da razılaşar ki, mənlə hər zaman bizim məşqçilərimiz bizim üçün elə bir şey olub ki, yəni doğrudan da biz onlara baxıb onlar kimi olmaq istəmişik və hazırda da bizim istiqamətimiz odur ki, regionlarda olan uşaqlar da məşqçilərinə baxıb onlar kimi idmana həvəslənsinlər və idmana başlasınlar. Və bayaqlar dediyiniz sual isə kütləvi artırmaq məsələsi. Biz ki, artıq Azərbaycan Judo Federasiyası bu ildən biz məktəblərdə idman dərslərində judo praktikasını verməyə başlamışıq və artıq bir neçə məktəblərdə bu baş verməyə başlayıb və mən belə düşünürəm ki, digər idman növlərimiz də bundan təhsillə, belə deyim, Təhsil Nazirliyi ilə əməkdaşlığa keçib öz idman növlərini məktəblərdə bilirik ki, idman dərslərində bir o qədər də uşaqlar qatılmırlar və yaxud da aktiv olmurlar. Amma məncə hər bir idman növündən onlar üçün maraqlı bir praktik dərs və yaxud da master klass kimi bir şeylər keçirilsə, necə ki, indi hal-hazırda Judo Federasiyası eləyir, məncə idmana maraq daha da çox artar. Biz bugün Azərbaycan idmanının bu qədər inkişaf etməyini, beynəlxalq arenalarda dəfələrlə yaxşı təmsil olunmağını dövlət siyasəti kimi dəyərləndirdik. Bəs idmançılarımızın fərdi əzmkarlığı barədə niyə heç nə danışmırsınız? Özünüzü biraz necə dəyərləndirərdiniz? Mən şəxsən öz idmanımdan misal çəkə bilərəm. Məsələn, idmançılar gəlib məşğul olanda mütləq qarşıdakı yarışı soruşurlar. Yəni, yarış olmasa o qədər maraqlı olmur onlara. Yəni, onlar istəyir ölkə xaricində çıxış eləsinlər, ölkəni təmsil eləsinlər, ölkənin bayrağını, adını qaldırsınlar. Yəni, mənim misalımda şəxsən
bu idmançılar üçün qarşıda vacib hədəfdir. Mən Yəni elə mütləq düşünmürəm. böyük bir müsabiqə, yarışma olmalıdır. Daha çox yarış marağı daha çoxdur. Yəni sadəcə Stimuldur da bir növ. həvəskar səviyyədə idmançılar gəlir, elə o qədər marağı olmur. Amma professional daim məşğul olmaq istəyən idmançılar, gənclər mütləq yarışla maraqlanır. Ki hansısa hədəf olsun, onlar daha yüksək hazırlıq zəhmət çəkmək, yəni nəticədə nə olacaq bu? Onun nəticəni fikirləşirlər. O da təsir eləyir ki, əlbəttə ölkədən kənarda ölkəni təmsil etmək. Aydın məsələdir. Bəs məğlubiyyət sizə nə öyrədib indiyə qədər? Məğlub olmasan, əlbəttə ki, qalibiyyətin dadını heç vaxt bilə bilmərsən və mən belə düşünürəm ki, bəzən bizim valideynlər də, yeniyetmə idmançılarımız da idmanda səbr etməyi bacarmırlar. Çünki idman daha çox əzmkarlıq və səbri sevir. Əgər səbr etməsən, hər şeyin birdən bir olmağı mümkünsüzdür. Səbr etmək lazımdır və mən belə düşünürəm ki, idmanda ən vacib amillərdən biri səbirdir və mən buradan üzümü tutub valideynlərə demək istəyirəm ki, özüm bir məşqçi olaraq çalışıram və görürəm ki, artıq gənc yaşda, yeniyetmə yaşda uşaqlardan nəticə və yarışlarda iştirak istəyirlər, amma başa düşməlidir ki, hər şeyin bir zamanı var və hər şeyin bir vaxtı var, bəlli vaxtı var. Necə ki, biz ibtidai sinifdə oxuyuruq, sonra məktəbə gedirik, orta məktəb, ali təhsil, universitet, magistratura, bu da idmanda da bu pilləli şəkildə olmalıdır. Yəni birdən-birə heç kim çempion olmur. Əla. Fərdi, siz necə fikirləşirsiniz? Mən Orxanın sözlərinə qatılıram. Təbii ki, məğlub olmaq bizdə ilk növbədə səbri və daha da güclü olmağı stimullaşdırır. Çünki qalib gələndə idmançı artıq özünə güvənir və bəzən olur ki, məşqçinin ona verdiyi məşqləri tam axıra kimi eləmir, artıq özgüvən yaranır. Amma idmançı gedib hər hansı bir yarışda məğlub olandan sonra artıq düşünür ki, yox, mən daha da çox çalışmalıyam, daha da bəli, mən kifayət qədər yaxşı deyiləm. Deməli, müəllimin dedikləri sözlərdə həqiqət var və mən axıra kimi hər zaman məşq eləməliyəm və hər zaman öz üzərimdə çalışmalıyam. Bunun yəni məğlubiyyətlərin nəticəsində bugünkü gün çempionlarımız çempion olub deyə bilərik. Çünki heç kim birinci yarışından qalib çıxmır. Onlar olsun, ola bilər. Hər hansı bir beynəlxalq yarışda olsun və yaxud respublika və yaxud liqalar olur. Lig yarışlarında da çıxmış idmançılar ilk növbədə bir çox vaxtlar məğlub olurlar. Ondan sonra artıq o məğlubiyyətlə barışa bilməyən idmançılar bugünkü gün lider idmançılar yetişir. Uduzmağın birinci qazancı təcrübədir və səhvləri anlamaqdır. Onu ya idmançı özü anlayır uduzduqda, ya məşqçisi görür çox şeyi təcrübə baxımından və o səhvlər üzərində işləyirlər və çalışırlar növbəti dəfə onu təkrar eləməsinlər. Amma qalib gələndə fikirləşir ki, səhvi yoxdur və hamıdan güclüdür. Bir nəticə gələn yarışa artıq daha yüksək nəticə qoya bilmir qarşıya. Amma uduzduqda səhvlər, hansı boşluqlar, təcrübə azlığı bu təzədən o uduzduqdan sonra başlayır onları qazanmağa. Hamı fikirləşir ki, indi yeniyetmə və yaxud da gənclər və yaxud da biz özümüz də vaxtı ikən belə düşünürdük ki, həyəcanlı olmaq hansısa sənin potensialı maksimum göstərməyə mane olur. Amma əslində elə deyil və mən belə deyim də, yəni açıqlama verim ki, uşaqlara, yeniyetmələrə deyim ki, idmanda olan idmançılara deyim ki, həyəcan həmişə olacaq. Həyəcanla Məsuliyyət varsa həyəcan var. Məsuliyyət varsa həyəcan həmişə olacaq. Sən neçə il güləşsən də, nə qədər təcrübəli olsan da, bu həyəcan əslində sənə yaxşı müsbət məsuliyyət verir və həyəcanı əslində artıq idarə etməyi bacarmalısan. Çünki belə deyim, hava şəraitindən, hansısa bir digər digər şeylərdən asılı olmayaraq idman o şeyi sevmir ki, məsələn, hansısa günü gözləmir. Belə deyim də, mən bu günləri hər şeyim yaxşı olsun, mən bu gün nəticə verim, belə bir şey yoxdur. Heç zaman hər şey yaxşı olmayacaq. Hər dəfə nəsə bir şey olacaq, amma onu birinci sizin bədəninizi siz özünüz idarə edirsiniz və sizin əlinizdə olan hər şey özünüzdən asılıdır. Bu həyəcanı da özünüz idarə edirsiniz. Öz gücünüzü də, qüvvətinizi də,
taktikanızda, texnikanızda siz özünüz idarə edirsiniz. Siz bunları mükəmməl idarə edə bilirsiniz. Mütləq şəkildə dünya çempionu və yaxud da Avropa çempionu və ya Olimpiya çempionu ola biləcəksiniz. Həyəcanlanmayan idmançı məsuliyyətsizdir deməkdir. Demək olar ki, bəli, çünki özündən bir şey gözləmir və özündən bir onu Hədəfi yoxdur. Amma həyəcanlı Həm də sanki özündən razıdır. Özündən razıdır Ki, və mən onda yarışa çıxacam, qalib gələcəm. Yəni çox vaxt o özünü doğrultmur o fikir. Yəni az da olsa bir olmalıdır həyəcan. Çox vaxt deyirlər ki, ego səndə müxtəlif hər hansı sahədə olursansa ol mane olur. İdmançılarda necə baş verir bu? Egoist idmançı uğur qazana bilər? məncə idmançı egoist olmalıdır. Bəli. Nəticə vermək istəyirsən, sən egoist olmalısan və bəziləri fikirləşir ki, mənim bu sözümü səhv anlayacaqlar. Amma doğrudan da idmançı olduğun vaxtda bayaqla dediyim qıraq-kənar şeylər sənə mane olmamalıdır. Sən ancaq özünü düşünməlisən. Çünki orada döşəyin üzərində sən yalnız olursan və öz nəticəndən sən özün cavabdeh Bəs verirsən. yaxşı, ancaq özünü düşünsən necə? Bəli, ancaq özünü düşünməlidir. İdmançı Həmin biraz ərəfədə ego həqiqətən olmalı. elədir. Yəni egoist pis mənada yox, o mənada ki, yəni bu iddialıdır və bütün fikrini toplayır yarışda nəticə qazanmaq üçün. Onda gəlin O idmançı kənardan egosu baxana o ego anlayır. görsənəcək. Əlbəttə, sən tək özünü düşünürsən. Onda o düşünməsə də o tam o hədəfin üstünə gedib o əldə də elə bilməyəcək axı. Onda gəlin idmançı egosu anlayışına aydınlıq gətirək. Bildiyimiz egodan Elə bu onu anlatmağa çalışırıq. Aha. Yəni bilirsiniz necədir? Yəni həmkarlarım da onu demək istəyirlər ki, egolu idmançı o demək deyil ki, mən hər kəsdən yaxşıyam, mənəm deyən xeyr. Egolu idmançı odur ki, qıraqda komandada 20 nəfər məşq eləyirsə, bu özünü düşünür və bəziləri məşqi yola verirsə, məşqin 100% tam olaraq məşq eləmirsə, onlara baxmadan özünə özünə belə deyək də, ancaq özünü fikirləşərək deyir ki, mən bu günləri 100% məşq eləyəcəm. Sən eləməsən də mən bu gün bunu eləyəcəm. Yəni idmançı egosu bu deməkdir. Yəni o mənəm demək deyil. Və bunu eləyən və məşqçiyə axıra kimi qulaq asan, bütün məşqləri axıra kimi eləyən idmançı gec və ya tez uğur qazanacaq və gözəl nailiyyətlər, yəni imza atacaq. Sonda təəssüf ki, vaxtımız çox az qalıb. Ona görə hər birinizdən bir cümlə istəyəcəm. Azərbaycan idmanının gələcəyini necə görürsüz və gənc idmançılarımıza hansı tövsiyələr verərdiniz? Azərbaycan idmanı hər zaman zirvələrdə olub və siz bayaqla qeyd etdiyiniz kimi bizim dövlət siyasətimizdir və dövlətimizin, cənab prezidentin dəstəyi sayəsində idmanımız hal-hazırda bütün dünyada populyar olub və mən inanıram ki, bundan sonra da davam eləyəcək bu belə və inşallah daha da uğurlarımız bol olacaq və gənclərimizə, yeniyetmələrimizə demək istəyirəm ki, disiplinli olsunlar, səbirli olsunlar. Yəni səbr edən mütləq qələbə qazanacaq. Təşəkkür edirik. Mən də Orxanın sözlərinə qatılıram. Həqiqətən də biz də məşqlərdə eyni şeyi deyirik. İndi isə ekran qarşısında bizə baxan gənclərimizə də onu demək istəyirəm ki, idmanla məşğul olan, professionalcasına məşğul olan idmançılara ki, yəni bir şey ki, dövlət başçısı sizin arxanızdadır, sizə dəstəkdir və sizə hər zaman inanır. Belə bir ölkədə idmançı olmamaq və gözəl nailiyyətlər qazanmamaq mümkün deyil. Siz belə deyək, tam olaraq 100% potensialınızı irəli versəz, tam olaraq idmana fokuslansaz, təbii ki, siz o nəticəni verəcəksiniz. Çünki sizə çox böyük dəstək və inam var. Dövlət tərəfindən. Verilişin əvvəlində də dedim ki, necə bir inamlı idman siyasəti var dövlətimizdə və nə qədər idman qurğuları ildən ilə şahid oluruq ki, açılır yeni-yeni. Bakıda nə qədər idman zalları, idman klubları açılır. İndi artıq regionlarda elə idman kompleksləri qurulub ki, hətta Bakıdakından da yüksək səviyyədədir. Yəni mümkün deyil ki, bu təsir göstərməsin idmanımızın gələcəyi üçün, daha çox nəticə əldə etmək üçün, daha çox olimpiya medalları gətirmək üçün. Yəni o da öz yerində təsir göstərir ki, regionlarda daha çox gənclər idmana gəlirlər. O məşhur stereotipi qırmaq üçün. Bəli, və onlar da təbii ki, can atırlar ki, Bakıda nə qədər idman inkişaf edir, nə qədər idmançı yetişirsə, biz də
yetişək, çataq o idmançılara, dövlətimiz üçün daha çox medal əldə eləyək. Təşəkkür edirik cavablarınız üçün, vaxt ayırıb gəldiyiniz üçün. Yaxşı ki varsınız, yaxşı ki gəldiniz. Bu gün sizin gününüzdür. Təbrik edirik. Çox sağ olun. Biz də təşəkkür edirik dəvətiniz üçün. İdman yalnız yarış və mübarizə deyil, o həm də insan imkanlarının sərhədlərini aşmaqdır. Ona görə də gəlin dünya idman rekordlarına bir nəzər salaq. İnsanın fiziki və zehni gücünün son həddi nədir? Sürət, yüksəklik, dərinlik və dözümlük hədlərini aşan ekstremal idman növləri ilə məşğul olanlar bizi bu mövzuda hər dəfə təəccübləndirir. Onlar üçün imkansız anlayışı yoxdur. Ekstremal idman dünyasında rekordlar hər il yenilənsə də, gəlin onlardan bəzilərinə nəzər salaq. Avstriyalı paraşütçü Felix Baumgartner 2012-ci ildə səs bariyerini aşaraq 39 km yüksəklikdən sərbəst düşüş etmişdi. Onun sürəti saatda 1342 km çatmışdı. Qorxu nədir bilməyənlərdən biri də Alex Honnolddur. O 2017-ci ildə təhlükəsizlik kəməri olmadan 900 metr hündürlükdə olan El Capitan qayasına dırmaşmışdı. Dənizlərin dərinliklərində də rekordlar qırılır. Herbert Nitsch sərbəst dalış üzrə 214 metr dərinliyinə enərək dünya rekorduna imza atmışdı. Ekstremal idman təkcə hündürlük və sürətlə məhdudlaşmır. Skateboard əfsanəsi Tony Hawk tarixdə ilk dəfə 900 dərəcə fırlanmanı uğurla icra edən idmançı olub. Everestdə rekord müddətdə dırmaşan adam, İspaniyalı alpinist Kilian Jornet oksigensiz və heç bir kömək olmadan Everest zirvəsinə 26 saat ərzində çıxaraq dünya rekorduna o da imza atıb. Travis Pastrana motosikletlə ilk dəfə 2 qat arxaya salto edən idmançıdır. Onun bu hərəkəti ekstremal idman tarixində mühüm dönüş nöqtəsidir. Diana Knight 64 yaşında Kuba sahillərindən ABŞ-nin Florida ştatına qədər 177 km məsafəni heç bir kömək olmadan üzərək keçib. Bu idmançılar qeyri-mümkün hesab olunanları edərək ekstremal idman tarixində silinməz iz buraxıblar. Onlar yalnız özlərini deyil, insanın fiziki və zehni sərhədlərini də sınağa çəkirlər. Sabahın rekordları kimlərin adına yazılacaq? Gözləyək və görək. Dostlar, bir buraxılışımızın da sonuna çatdıq. Bütün idmançılarımızı 5 mart bədən tərbiyəsi və idman günü münasibətilə ürəkdən təbrik edirik. Bizdən isə bugünlük bu qədər. Sağ olun.